Salamlar dostlar, salamlar herkese. Bu günləri yepyeni bir videoda da sizin qarşınızdayım. Bu günləri yanımızda heç vaxt görmədiyimiz və tanımadığımız bir qonağımız var. Səsimi çıxart görək. Səsimi çıxart. Durqut, indi M24-də oynayırıq da. Şəla, bugün versiyat adıyıq. Mustik, səsə bilən özü tanıyır. Mən Turgut'un sinif yoldaşıyam. Mənim adım Mustafa'dır. Ən yaxşı yaxın dostuyam. Ən yaxşı yaxın dostuyam. Ən ilk dostuyam da. Uşaqla, yəni burada uduzmaq da var, udmaq da. Yəni elə burada bir dəqiqə elə şey yoxdur ki. Yəni bu 312-dir. Mustafa, necə qoydun headshot-ı? Reloading! Necə gözü qapını qazınım, səs gəlir. Vurma, vurma, vurma bir dənə. Bir dəqiq gözə Mustafa. Bir dəqiq göz səsiyyətini yoxlayayım da, bir dənə bura gəl. Arxamda diyan bir dənə. Arxamda diyan. Gözlə bura gəlmə. Başdan olan dedin gəl bir şey dava da. Da. O bir iki çinim var, o sayılmır. Ya, iki. Üstelik salma ya, yaxşı. Yaşan görmə, salma. Ay yox ala, vapşada 3 kilim var. 3 kilim var, ala. 3 kilim var. Ay Mustafa. 3 kilim var. Noskop. Siz indi hansı oyunları istəsəz aşağıdan yazıb Bravosunlar o bu Mukarpanik. Şəla, biz məktəb açısını seçəcəyik. Ondan sonra da yəni normal videoya gələcək də Mustafa ilə narahat olmaq. Telefonda yəqin problem var, nə də nəsə problem var, səsin parç mikrofonunda da nəsə səsin bulanıq gəlir. Bulanıq gəlir. Nəsə ağzını atlamırsan, elə danışırsan. Hə, burada bir sən niyə? Bax, indi bəs, indi. Yaxşıdır, əlinin mikrofon yerində tutursan ki. Hə də hə, yoxsa mən oynaya bilmirəm. Ay, nə var ha? Şəlabından əvvəldə bir dənə video çəkdi. Mustafa dedi ki, Discord-da gəl, Discord-da. Onun üçün, oşan Mustafanı orada bayaqki videoda unutdum. Mustafa, imkan ver bir dənə beyzdən tutun da, qardaşım. Gəl görüm, gəl, pikdə görüm, pik elə. Ayda, sorulmuşsun. Mənim Turgut məşdərdə bu sözü deyir, et səni bir səhvi. Hayır, sən zan, yaxşı. Gözə. Oo, hasar yedin sən? Yox. Məsələn, hasar yedin görsətdə axı. Şeydə o. Ayda, yedin ne? Yedim də. Yorumluq. Yaxsa şal. Bizdim övrün əsə pink oldu. Mustafa, doğrudan salma ya. Bari doğrudan deyirəm, salma. Oyna. Abi, kimi saldım, hə? Hə?
inşallah videoda sesin qəşəng gəlir. Erancıl, Lüvük falan da ata bilərik. Bunu da saldım, o da şey izləyicilər görürsə, o salmayacağım. Yo, salma, ya bayaqdan salma, xəstəsən. Hayda, sana sorayım sana. Yedim de, yedim. Yedim, yedim. Abi bir de videodan bakarsan, bayağıdan sanırsan da, ben yerlerimde kaçtığımda hiç ne yoktu. Yeah. Hayda, pink var ya, Allah, pink var idi. Şimdi yok. Dayandı mı? Allah, dayamadı, ben sürüşüp okumadım. Allah haqqı 249'dur. Ona görə oynaya bilmirəm də. Heç nə olmaz. Hardasan? Bilmirəm. Öldüm. Uşaqlar. Bırak boyunca mən yani, bezmişəm. Nə vaxt baxıram. Mənim bir dənə videom var uşaqlarda. Video 200 adıysan isə. Niyə pusursan ha? Uşaqlar video 200 nəfər izləyib videonu. Amma ki like sayısı 19 like gəlirsə. Yəni belə olmaz uşaqlar. O 2 baxış gəlir, 19 like gəlir. Hədə 200 baxış gəlir, amma 19 like var. Yəni belə şey olmaz da. Özdə ki uşaqlar yəni çox, yəni deyim ki belə pis də videodur, pis videoda deyil, yəni bomba kimi videodur. Mən o əvvəl mən təzə başlayanda 2-ci videom idi. Heç vaxt yadımdan çıxmaz o video. Onda mən yəni qurğu zad eləməyi də bacarmırdım da, qurğu deyirəm, montajda belə. Sən kaskı oradan almışsın ha? Kaskı. Hansı nala? Ay! Bayaqları izləyici yerlərə görə salırdım. İndi bunu görsən salma. Salma yaş. Aa, vurdum. Geçmədi. İnşallah bundan sonra yəni görürüz də bir 8 ay zatlı video atıram. Yəni bir ilə yaxındır ki video atmıram da. Ustava piklə də nə oldu? Sən qanqa baş, gözlə ilə. Sən camı doldurum. Ayaq təsbə etmədim. Arxadan vurdum. Arxadan vurdum. Uşaqla yorma yazım ilə arxadan vurdum, yoxsa qabaqdan. Mən çörəndə bir də gördüm, vurdum da. Hədə, nə olsun ki, o arxadan sayır. Allah. Aa, bu da joystick edirəm. Necə vurursan? Jiroskopla oynayırsan? Yox, hala mən iki barmaq jiroskopsuz oynayıram. Uşaqlar da görür. Elə bilir yumruğa gəlir. Sağ ol, gözə sən zan, sən də vurma, sən də vurma. Ay, necə ölmürsən, necə ölmürsən, məsələ hər sala. Nə qədər joystick elədin. Uç da dəcə. Ay, dəcəl də dəyəşir, elə bu. Vay ana. Uşaqla keç bir dənə od daşa. Piklə. Piklə gedəm bir dənə mənə. Pik at.
Yoxsa da piklə də piklə pik. Oyda 10 saniyə qaldı. Mən indi görəş şey eləməsəm buda bilərdim. Qaqaş, mən sənə deyirəm salma. O oyun başlayan kimi mən sənə dedim də ki salma da. Yala yani iki fərqləndə olsa Ben özüm bilərik elədim o dostum. Yoxsa mən Turqutu 2 dəfə M4 ilə VS eləmişim. Yala bu da ki VS-də sizin ağarım. Yəni uşaq divarla divar elə bir çubuğun dostu idi nə idi? Divarla bu söhbət edirdi. Sağlam bir like gəlsin də. Ya və heç nə.